Sumqayıt şəhər icra hakimiyyətinin təşkilatçılığı ilə Hacı Zeynalabdin qəsəbəsində 6 nömrəli tam orta məktəbdə Novruz şənliyi keçirilib. Milli geyimdə olan balaca fidanlar qonaqlara və tədbir iştirakçılarına Novruz şirniyyatları paylayıblar. Yumurta döyüşdürmə səhnəsi isə hər kəsdə xoş ovqat yaradıb. Şagirdlərin əl işlərindən ibarət sərgiyə baxış getirilib. İdmançılar müxtəlif hərəkətlər nümayiş etdiriblər. Davam etdirilən tədbirdə çıxış edən Sumqayıt şəhər icra hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov bu əlamətlər gün münasibəti ilə hər kəsi təbrik edib. Diqqətə çatdırılıb ki, zəngin mənəvi dəyərlərimizə söykənərək insanlar arasında qarşılıqlı hörmət, səmimiyyət və mehribanlıq münasibətlərini bərqərar edən Novruz bayramı xalqda gələcəyə nikbinliklə, ümidlə baxmaq hissləri doğurur. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev fondunun Prezidenti Mehriban Əliyevanın səyləri nəticəsində xalqımızın bu əziz el bayramı da artıq UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. 2010-cu il fevralın 23-də isə BMT Baş Məclisi 21 mart tarixini Beynəlxalq Novruz günü elan edib. Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatının və Şəhər Ağsaqqallar Şuralarının üzvü Nasir Rızayev, Qəsəbə Ağsaqqallar Şurasının sədri Arif Qafarov, 19 nömrəli tam orta məktəbin direktoru Pərvanə Ramazanova çıxışlarında Novruz bayramının adət-ənənələrindən geniş söhbət açıblar. Tədbir konsert proqram ilə davam etdirilir. Qəsəbə sakinlərimizi bugünkü Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Xalqımıza can sağlığı, ruzu bərəkət arzulayıram. Xalqımızı Novruz bayramı münasibəti ilə təbrik edirəm. Ruzu bərəkət, xoşbəxtlik arzulayıram. Çosa və Keçərin maraqlı oyunları tamaşaçılarda xoş ovqat yaradıb. Bir-birindən maraqlı şeirlər söylənib, mahnılar ifa olunub, rəqslər oynanılıb. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.